Bilirik ki, viza bir dövlətin xarici nümayəndəlikləri və ya gömrük orqanları vasitəsilə ölkəsinə səyahət edəcək xarici vətəndaşın pasportuna vurulan və həmin vətəndaşın ölkəsinin sərhəd qapısına qədər gedərək sərhəd orqanlarına daxil olmaq üçün müraciət edilə biləcəyini göstərən yazılı icazə sənədidir. Yəni ki, bu sənəd olmadan ölkədən ölkəyə keçmək, dünyada səyahət etmək mümkün deyil. Bir çox dövlətlər isə öz milli turizmlərinin inkişafı naminə başqa ölkələrlə qarşılıqlı şəkildə viza rejimlərini ləğv edib. Ona görə də istər turistlər, istərsə də həmin ölkədə qohumları, yaxınları olanlar əlavə bürokratik maniyyə olmadan bir-birinin ərazisinə sərbəst şəkildə gedib gəlirlər. Maraqlıdır, Azərbaycandan hansı ölkələrə vizasız gediş-gəliş var? Cəbhə Info xəbər verir ki, vizasız gediş-gəliş rejimi tətbiq olunan ölkələr 3 qrupa bölünür. Birinci qrupa daxil olan ölkələrə vətəndaşlıq pasportu ilə getmək və qeyd olunan müddətə qədər orada yaşamaq mümkündür. Belarus, Gürcüstan, Qazaxıstan, Qırğızıstan, Rusiya, Ukrayna, Türkiyə belə ölkələrdəndir. İkinci qrup ölkələrə getmək üçün əslində viza tələb olunsa da, həmin ölkələrdə Azərbaycan vətəndaşlarına vizalar elə sərhəddə avtomatik olaraq verilir. Ona görə də faktiki olaraq bu ölkələrə getmək üçün də əvvəlcədən viza almaq lazım deyil. Bu siyahıya Boliviya, İran, İraq, İsrail, Madagaskar daxildir. Üçüncü qrup ölkələrə yalnız diplomatik və ya xidməti pasportlar vasitəsilə vizasız getmək olar. Belə ölkələr içərisində Albaniya, Almaniya, Birləşmiş Ərəb Əmirliyi, Braziliya, Fransa, İspaniyanın adlarını çəkə bilərik. Dekabrın 1-i 2019-cu il tarixindən etibarən İran İslam Respublikası vətəndaşlarına münasibətdə sərhəd keçid məntəqələrindən rəsmiləşdirilən giriş icazəsi və viza ləğv edilir. Beləliklə, İran vətəndaşları Naxçıvan Muxtar Respublikasının ərazisində vizasız və giriş icazəsi olmadan daxil ola və 15 günədək orada qala bilərlər. Amma Avropa Birliyinin üzvü olan və Şengen zonasına daxil olan ölkələrin heç birində Azərbaycan vətəndaşları vizasız səfər edə və yaşayış üçün qala bilməz. Bunun da səbəbi, Azərbaycanla Avropa Birliyi arasında strateji tərəfdaşlıq haqqında sazişin imzalanmaması və ya ləngiməsidir. Avropa Birliyi ilə Azərbaycan arasında viza rejimi sadələşdirilib, lakin vizanın bir tərəfli və iki tərəfli qaydda ləğv olunması haqqda qərar yoxdur. Əslində, Şengen ölkələri istisna olmaqla istənilən başqa ölkənin səfirliyindən, konsulluğundan viza almaq çətin deyil. Şengen ölkələrindən də viza almaq dırnaq arasında dəhşətli dərəcədə də çətin olmur. Hərçənd o qədər tez və asan da başa gəlmir. Bu ölkələrə miqrant axınının yüksək həddə çatdığı və bütün hədləri keçdiyi üçün Şengen sazişinə daxil olan ayrı-ayrı ölkələr başqa dövlətlərin vətəndaşlarına viza verərkən məsələyə həssas yanaşır, araşdırma aparır, ölçüb biçirlər. Ona görə də bəzi adamlara viza verilmir. Bu işə məsul olan şübhələnir ki, şəxs onun ölkəsinə gedəcək, yaxud orada başqa bir Şengen ölkəsinə adlayacaq və geri qayıtmayacaq. Belə hallar çox olub. Ona görə də ehtiyatlı davranırlar. Bəzən isə qurunun oduna yaşı da yandırırlar. Hər halda viza bariyeri Avropaya axınının qarşısını müəyyən qədər dayandıra bilir.